Energetika Nazirliyi və Azərenerji Açıq Səhmdar Cəmiyyəti ilə Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti arasında 230 MW gücündə günəş elektrik stansiyası layihəsi üzrə müqavilələr imzalandı. Müqavilələri Azərbaycan tərəfindən Energetika Naziri Pərviz Şahbazov və Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Prezidenti Babar Zayev, Mastar şirkəti tərəfindənsə Baş İcraçı Direktor Məhəmməd Cəmil Əli Ramahi imzalayıb. Energetika Naziri Pərviz Şahbazov xarici investisiya əsaslı bu layihəni qlobal çağırışlara, ölkə iqtisadiyyatının dayanıqlı və şaxələndirilmiş inkişafı, eləcə də energetika sektorunda aparılan islahatların məqsədlərinə cavab verməsi aspektində qiymətləndirdi. Tədbirdə Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Yüksək Texnologiyalar Naziri, Mastar şirkətinin İdarə Heyətinin sədri Sultan Əhməd Əl-Cabirin, Enerji və İnfrastruktur Naziri Suheyl Məhəmməd Əl-Məzruinin video müraciətləri təqdim edildi.